Adi maaşımızla borclardan necə azad ola bilərik? Mənə verilən ən tez-tez suallardan biri budur. Təəssüf olsun ki, müasir bank sistemləri bütün dünyanın orta sinifi, orta aşağı sinifi və ümumiyyətlə hər bir insanı yeni köləlik modelinə çevirmək istəyir. Siz daim olaraq borc içində yaşayasınız. Yəni ki, eviniz kreditdən olsun, maşınınız kreditdən olsun, telefonunuz kreditdən olsun. Bu ABŞ-də keçən əsrin ortalarından başlayan bir tendensiyadır. Və bizə də gəlib çatıbdır. Bizdə də insanlar bir xeyli borc içindədir və sən borc içində olanda investisiya necə pul arayacağını bilmirsən. Mən bütün insanlara həmişə və hər zaman deyirəm ki, ayağınızı yorğanınıza görə uzadın. Lazımsız borclardan çəkinin. Mən anlayıram ki, müasir zamanda cavanlar ev almaq istəyirlərsə, bunu nəqd pulla etmək çox çətindir. Amma ipotekanı seçəndə də belə minimum sahə, minimum xərclərlə 10, maksimum 15 ilə bağlayacağınız ipotekanı götürün ki, siz bu pik vaxtınızda 20 yaşınızda götürürsünüzsə 35 yaşına kimi tam azad olasınız. İpoteka borclamasını gedib sizin 40, 45, 50 yaşlarınıza gedib çıxmasını. Balaca ev alın, böyük ev almayın. Ayağınızı yorğanınıza görə uzadın. Heç vaxtları avtomobili borc almayın. Heç vaxtları telefona borc almayın. Heç vaxt televizor borc almayın. Heç vaxt mikrodalğanı sobanı borc almayın. Bunlar hamısı əşyalardır. Bunların heç birisi xoşbəxt etməyəcək. Siz balaca 32 düym televizorda da xoşbəxt filmlərə baxa bilərsiniz sevdiyiniz insandan. 100 düymlü televizorda da bədbəxt olaraq serialları seyr edə bilərsiniz. Bunların heç birisi xoşbəxt eləməyəcəkdir. Ev vacibdir. Mən anlayıram ki, cavanların ipotekadan başqa yolu yoxdur ev almağın bu günləri Azərbaycanda. Amma o demək deyil ki, gedib 100 kvadratlıq ev almalısınız. Gedin 35-40 kvadratlıq balaca bir ev alın, təmir edin. Bu borcu maksimum tez bağlayın. Daha çox gəlir əldə edin ki, bunu bağlayasınız. Bu fəlsəfi yanaşmadır. Gəlin praktiki addımlara keçək. Siz nə edə bilərsiniz? Əgər çoxlu borc yığmasa, telefon borcunuz var, mən nə bilim, məişət avadanlıq almısı, on borcunuz var, ipoteka borcunuz var. İlk etmək vacib olduğu odur ki, borcları prioritetləşdirməkdir. Anlayın, ən balaca borc hansıdır və ən böyük borc hansıdır. Və balaca borcları bağlamaqdan başlayın. Ən balacası nədir? Misal üçün, hansısa bir məişət texnikası almısınız, 200-300 manat borcunuz qalıbdır ona. İlk olaraq onu bağlayın. Həmin ay nə yeyin, nə için, düyü təkcə yeyin, çörək təkcə yeyin, kartof təkcə yeyin. Bu 200-300 manat eləyin, o borcu bağlayın, bitsin, geçsin. Bu birincisi borcun azalmasıdır. İkincisi də sizə balaca bir uğur hekayəsi olacaq ki, mən bu borcu bağladım və sizi növbəti borcu silinməsi üçün addımlara aparamağı kömək edəcəkdir. Həmçinin siz o qənaət mexanizminə keçəndə görəcəksiniz ki, okey də, mən bir ay boyu tək aş yedim. Ət yemədim, gəzmədim, kofe içmədim, restorana getmədim, kinoya getmədim, amma borcumu bağladım. Yəni, bu böyük bir uğurdur əslində. Buna daha çox fəxr etməlisiniz ki, siz borcu bağlamısınız, nəinki gedib kofe içmişsiniz hər gün. Bu daha çox vacibdir. İkincisi, birinci borcu bağladıqdan sonra yenə də xərclərə qənaətə keçin. Mən həmişə deyirəm, istəklərlə ehtiyaclar arasında çox dəqiq fərqi bilməlisiniz. Sizin aylıq xərclərinizdə nə istəkdir, nə ehtiyacdır. Ehtiyaclar prioritetdədir. İstəklər olmayacaqdır. Ta borcunuzu bağlanmayana qədər. Bu isə absurd səslənə bilər, amma növbəti məsləhətim odur ki, yeni borc götürməyin. Heç zaman. Yəni, siz təliyə düşürsünüz və sadəcə olaraq daha da çox köləyə çevirirsiniz. Yeni borc götürməklə və siz düşünürsünüz ki, bu axmaqlıqdır, axı borcum var, niyə görə borc götürürəm? Siz təəccüblənəcəksiniz. İnsanın nə qədər borcu olarmış. Bir dənə kredit xətti açır, oradan pul götürür, bu kredit xətti bitəndə gedir, növbəti kredit xətti açır ki, bu borcu bağlasın, sonra növbəti kredit xətti açır, bu bağlasın. Mən sevinirəm ki, artıq Azərbaycanda bu limitlərə nəzarət güclənibdir. Hal-hazırda 5 dənə maaş mislindən çox kredit almaq çətinləşibdir. Kimsə deyə bilər ki, bu pisdir, bizim həyat keyfiyyətimizi aşağı salır, amma əslində bu sizin üçün çox yaxşıdır, sadəcə özünüzdə anlamırsınız. Mən hətta 5 qat ümumiyyətlə imkanım olsaydı bu borc məsələsini daha da ciddiləşdirərdim. Amma qanunvericilik formasında yox, sırf olaraq sizin düşüncə tərzini dəyişməkdir. Nə vaxt ki, siz anlayacaqsınız ki, əşyalar sizi xoşbəxt etmir,
O zaman siz bunlar üçün lazımsız borca girməyəcəksiniz. Nə vaxt ki siz biləcəksiniz ki, hətta $5000 maşın sizi A nöqtəsindən B nöqtəsinə aparır. Eyni şeydə $100.000 maşın edir. Siz düşünəcəksiniz, niyə görə mən $100.000 maşın alım? Onsuz da eyni məntəqəyə məni aparıb gətirəcəkdir. Nə vaxt ki siz anlasanız ki, 400 manatlıq telefonda WhatsApp var, mən sevdiklərimlə əlaqə qura bilərəm. 4000 manatlıq telefonda da həmin o var. Fokus onun üzərində olacaq ki, mənim neyimə lazımdır 10 qat baha telefon. Çünki mənim məqsədimə çata bilirəm. Sizin məqsədiniz sizin eqonuz ola bilər. Siz olmadığınız kimi görsənmək istərsiniz. Amma kimi aldadırsınız? Bilinir ki, axı bu krediti borca götürmüsünüz. Kimə nəyi sübut etmək istəyirsiniz? Siz bu günləri 20 yaşınızı borcların içində boğularaq, kənarlara səhv mesaj göndərərək öz eqonuzu şişirtmək istəyirsiniz? Yoxsa borçsuz şəkildə pullarınızı toplayaraq, investisiya edərək bir neçə ildən sonra varlı bir insan və olmaq istədiyiniz insan olmağı buna gətirmək istəyirsiniz. Bax, düşünün bu barədə. Bugün olmadığınızı göstərmək, ya da bu günləri olmaq istədiyinizi investisiya edərək real, həqiqi özünüzə gəlib çatmaqdır. Seçim yalnız bu ikisi arasındadır və seçimi siz edə bilərsiniz. Və siz borcları bağlandıqca sizin daha çox gəlirinizdən ehtiyat formalaşacaqdır. Necə ki biz investisiyalarda danışırıq, bu mürəkkəb faiz, yəni faizin üstündə faiz gəlir və sizin investisiyalarınız bir xeyli çoxalır. Eyni şeydə borcları bağlamaq da gəlir. Siz hər bir borcu bağladıqca sizin əlavə gəliriniz formalaşır. Və bir gün o gələcəksiniz ki, sizin borcunuz yoxdur, lakin gəlirinizin 50%-i investisiya üçün artıq ayıra bilirsiniz. Və bu perspektivdən siz öz zəif nöqtəniz olan borclamanı, öz güclü nöqtəniz olan investisiya gətirə bilərsiniz. Siz bu borc içində boğulmağınız bugün sizə maliyyə disiplini gətirə bilər. Əgər üzərində əziyyət çəksəniz, üzərsəniz. Və bu borcları bağladıqca siz prinsipcə anlayacaqsınız ki, sizin keyfiyyətli həyat yaşamaq üçün çox da pul lazım deyil əslində. Və bir çox pulları siz gələcəkdə super lüks həyatı yaşamaq üçün sərf edə bilərsiniz. Və bu zaman həmin o dəyişiklik baş verir. Nə vaxt ki, siz kasıb düşüncə tərzindən varlı düşüncə tərzinə keçid əldə edirsiniz. Borclarınızı bağlayın, investisiya edin. Uğurlarınız bol olsun.